Her vaxtınız xeyirli olsun mənim dəyərli qəhrəman xalqım. Bugün sizlərə Ulu Borçalımın şair oğlu şair Ziyad bəy Qasımovun mənə yazdığı bir şeiri sizlərlə paylaşıram. Ziyad bəy yazır ki, ay vidadi, yadıma el düşübdi. O cənnəti dolaşmağa gedirəm. Eşitmişəm məndən yaman küsübdü. Diz çökməyə, barışmağa gedirəm. Gedib çiçəklərə bir göz çəkərəm. Yurt nazını gecə gündüz çəkərəm. Arı şirə çəkir, mən söz çəkərəm. Təbiətlə yarışmağa gedirəm. Düz görmüşəm səni hər vaxt sözündə. Borçalını yaşadırsan özündə. Doğma yurdun ocağında, közündə alovlanıb alışmağa gedirəm. Mən Ziyadam, bitməz şeir qəzəlim, kəpənəkçi könül sevən gözəlim. Borçalıdan başlanıbdır əzəlim, o torpağa qarışmağa gedirəm. Diz çökməyə, barışmağa gedirəm. Diz çökməyə, barışmağa gedirəm. Sağ olun dostlar. Bu şeirə görə də Ziyad bəy Qasımova dərin-dərin təşəkkürümü bildirirəm. Var olun.